Hə. Buyur İnci. Alp Himalay dağlıq qurşağına aid olan cavan dağlar. Bu dağlar həm də mənşəyinə görə bildiyimiz kimi qırışıq dağlara aiddirlər. Bir nömrə hansı dağdır? Afrikanın şimal-qərbində zirvə hündürlük. Atlas dağları, zirvəsi Tukkal 4165. Aha, 2 nömrə. 2 Piriney dağları 3404. 3 Üç nömrə. Əndəlüs dağlarıdır. 4 nömrə. 4 Alp dağları Montblanc 4807-dir zirvəsi. 5 nömrə. Karpat dağları Kvarella 3655. Gerlaxovski şiritdə deyilir. 7 6 uyğun olaraq eyni adlı yarımadalarda. Bəli, 6 Apenin, 7 Balkan adlar adı şey yarımadalarında birləşir. 8 şey Krım dağları Romankov 1545, 9 Pont, 10 Tav dağı, 11 nömrə. 11 Qara Xəzər arasında. Qafqaz dağları, Ən uca zirvə. Elbrus 5642, Əla. Kazbek dağı Bəs 5603, 12 hansıdır? Xəzərin cənubunda İran ərazisində Elbrus dağı, Elburs dağları. Aha. 13 nömrə İran-İraq sərhəddində. Zagros dağlarıdır. 14 nömrə. 14 nömrə Kopet dağ, 15, 15. Hindiqu, 16. Hindkuş, 16 Himalay dağları, 8848, 17 orada Karakorum, Cogari 8611, 18-dəki Pamir Nə qədər? 7495.